Hazırda biz Qubanın Xucbala kəndi ərazisindəki meşə massivindəyik. Gördüyünüz bu ərazi meşənin boşluq hissəsiydi və Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən məhz bu ərazidə yaz əkin kampaniyası çərçivəsində yenidən ağaclar əkilir. Bu yaz özün bir təbiət yarat devizi ilə keçirilən aksiya Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Aidiya İctimai Birliyinin təşəbbüsü ilə baş tutub. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevin də iştirak etdiyi aksiyada ümumilikdə Quba və Qusar rayonlarında 2 hektar ərazidə 2000 ədəd meşə cinsli ting əkilib və 150 kilogram palıd toxumu səpilib. Yeni tinglərin 1200 ədədi Quba, 800 ədədi isə Qusar rayonunda meşə fondu ərazilərində əkilib. Həmçinin aksiya zamanı yeni əkilən ağac tingləri suvarılıb və onlara agrotexniki qaydada qulluq göstərilib. Biz bu tədbiri, yaz kampaniyası tədbirini işğaldan azad olunmuş Zəngilan rayonundan başlamışdı və Zəngilan rayonundan start verilmişdi və eyni zamanda ölkəmizin bütün regionlarında meşə ağac əkmə, toxum səpmə tədbirləri həyata keçirilir. Bu da mütəmadi olaraq bizim Ekologiya və Təbii Sərvətlər Nazirliyi həyata keçirir. İndiyə qədər, yəni bu günə qədər yaz mövsümündə 60 hektar ərazidə 60 hektar ərazidə meşə bərpa tədbirləri həyata keçirilmişdir və bundan başqa 1 ton 900 kilogram palıd toxumları səpilmişdir və bu tədbirlər daim davam etdirilir. Qeyd edək ki, yaz əkin kampaniyası çərçivəsində şimal bölgəsində daha 2000 ədəd meşə cinsli ağacın əkilməsi nəzərdə tutulub.